Selamun aleyküm. Bu gördüğünüz beynəlxalq yarışlardır. Bu idmançılar isə Rusiya idmançılarıdır. Birinci yerə çıxıb, biri üçüncü yerə çıxıb. Bunların mükafatlandırma mərasimidir. Video biraz keyfiyyətsizdir. Ancaq açıq aydın, pərişan halı görünür. Səbəbi nədir bilirsinizmi? Bir idmançının ən fəxr edə biləcəyi bir məqam bayrağını qaldırmaq, himnini səsləndirmək. Gördüyünüz idmançılar onlardan məhrumdur. Hətta onları əzilmiş bir halda görmək olar. Nə deməkdir bu? Rusiya dövləti kütləvi şəkildə idmançılarına doping istifadəsinə icazə verdiyinə görə, hətta onları təşviq etdiyinə görə, bütün idmançıları müəyyən səviyyə qalxmaq üçün dopingdən istifadə eləməyinə şərait yaratdığına görə Rusiya dövləti cəzalandırılıb. Yəni bu doping məsələsini dövlət səviyyəsində eləyiblər, onun da acısını bu idmançılar çəkirlər. Halbuki bu idmançılar dopingdə iştirak eləməyənlərdir ki, bu yarışlara buraxılıblar. Ancaq bunların da mənəvi işkəncəsi belə Rusiyanın dövlətinin axmaq hərəkətlərinin nəticəsi olaraq belə bir əzihlikdir. Bu video sizdə baxın.